Viyana'da düşünürük ki Zakatala komandası paytaxtda ölkənin ən adlı sanlı klublarından olan Neftçi ilə görüşdə nəyə qadir olduğunu göstərmək üçün var gücü ilə mübarizə aparacaq. Futbolçular bir-birlərini salamlayırlar, heyətlə tanış olaq. Neftçidə bugün qapıda Maksim Vaylodu, 3 Mateya Mujik, 5 Anton Krivatsuk, 7 Namik Ələskərov, 8 komandanın kapitanı Emin Mahmudov, 9 Hugo Vargas, 11 Ignacio Herrera, 12 Daniel Segovia, 16 Pavel Drexa, 23 Tərzin Cahangirov, 26 Ömer Buludov, komandanın baş məşqçisi Tərlan Əhmədovdur. Bugünkü görüşü idarə edən hakimlər barədə baş hakim Rəşad Əhmədovdur. Ona Namiq Hüseynov və Mehman Mahmudov kömək edirlər. Dördüncü hakim Etibar Həsənovdur. Affa nümayəndəsi Eldəniz Musayev, hakim inspektor Vüsal Əliyevdir. Zakatala komandasında qapıda Samir Quliyevdir. 2 Sərxan Abdullayev, 3 Rioni İsmailov. Rəşad Əhmədovun start fitini gözləyir. Fit səslənir və beləliklə Ölkə Kubokunun 8-1 final mərhələsində Neftçi Zakatala qarşılaşması başladı. Üstünlük verib, bu da başa düşüləndir. Çünki Zakatala futbolçuları birinci dəstədə sonuncu pillədə qərarlaşır və amindi komandanın çox təhlükəli bir hücumu reallaşmışdı. Zakatala komandası qarşılaşmanın 4-cü dəqiqəsində onlarla, bəlkə yüzlərlə ufaq söyləmək olar ki, kubok oyunlarında bəzən həqiqətən də imkanları çox aşağı qiymətləndirilən Emin Mahmudov bir oyunçunu keçir, ikincisində də keçdi, dəqiq ötürmə Vargas. Vargasdan Namiq Ələskərov cərimə meydançasına daxil olur, onun indirdiyi zərbə qapıcı yerindədir. Uzaq güncə gələn top və hesab açılır. 8-ci dəqiqədə Neftçi hesabı açmağa müvəffəq olur. Bacardığı nə cür bacarıdı, onu etməyə çalışsa da, amma topun qapıdan keçməsinə mane ola bilmədi. Hugo Vargas'ın dəqiq götürməsi və Segovia'nın başla indirdiyi dəqiq zərbədən sonra hesab açılır. Zakatala komandasının cavabı nə ilə gəlir? Qapıya indirilən zərbə çox təhlükəli alınmışdı. Və hakim bildirir ki, 2-3-dən zərbə olmalıdır. Oyundan kənar vəziyyət yoxdur. Həqiqətən də müdafiələrin, dəqiq desək, Neftçi futbolçuları buna imkan vermədi. Vargasın yerli ötürməsi, Mahmudov. Mahmudovdan müdafiənin arxasına göndərilən top. Və dubl etməyə çox yaxın idi Segovia, amma bu dəfə də onun aşırma zərbəsi alınmadı. Dəqiq olmadı, bir dizliyirik, oyundan kənar vəziyyət yoxdur. Müdafiənin arxasında ideal bir ötürmə, topu da saxlayır, qapını da görür, hər şeyi dəqiq eləyir Segovia. Sadəcə həll edici zərbə dəqiq olmadı. Rəhman Şabanov komandanın hücumunu başlayır. Abdullayev yıxıldı amma qayda pozulmamışdır. Namiq Ələskərov cərimə meydançasındadır. Zərbə vura bilər, vurur amma top qapıdan azacıq aralı keçdi. Hər şeyi dəqiq etdi Namiq Ələskərov. Önünü açdı, qapını görürdü. Bu ilki mövsümdə topu öz qapısına vurub. Vargas yaxşı ötürür topu və ikinci top Vargasın ötürməsindən sonra yenə də Segovia fərqlənir. İkinci top və yenə də başla endirilən zərbədən sonra qarşılaşmanın 36-cı dəqiqəsində Neftçi üstünlüyünü 2 topa çatdırır. Olduqca dəqiq bir ötürmə. Gözəl bir kombinasiyada həqiqətən də keçdi. Daha bir oyunçunu aldadır, mərkəzə meyllənir Herrera, amma
irəli getmək mümkün olmadı. Arxaya ötürmə oldu. Herrera top özündə saxlayır. Uzaqdan endirilən zərbə. Qüvvətli idi amma dəqiq deyildi. 4 dəqiqə qalır. Mane olmağa çalışırdı və buna əksərən nail olurdu. Dələskərov yenə də öz cinahında topu qəbul edir. Sürətlə cərimə meydançasına daxil oldu. Baxır hakimə, künçdən zərbə təyin olunur. Yox, ilk olaraq əvvəlcə belə görsəndi ki, künçdən zərbə təyin olunur, amma Rəşad Əhmədovdur bugünkü görüşün baş hakimi. Zaqatala futbolçularını emosiyalarına nəzarət etməyə səsləyir və epizodu izləyəcəyik. Orada əslində nə baş verdi? Metrlik cərimə zərbəsi Vargas və Vargasın endirdi zərbəni, qapçı topu geri qaytardı, amma təkrar zərbə ilə Neftçi üçüncü topu vurmağa müvəffəq olur. Bir də izləyirik, topu geri qaytarır və təkrar zərbə Hugo Vargas və 3-0 iki qolun asistentliyini edən Hugo Vargas bu dəfə özü fərqlənir 50-ci dəqiqədə. Hərəyə 2 qol vurublar. Bu komandanın heyətində ən çox fərqlənən 2 futbolçudur ki, adlarını çəkdim. Neftçi indi hücumdadır. Daha bir ötürmə və 4-cü topu yenə də Segovia və yenə də başla vurulan qol. 4 qoldan 3-ü başla vurulub bugünkü görüşdə. Epizodu bir də izləyirik. Segovianın biz 3 qol vurduğunu müşahidə etdik bununla. Əlli 7-ci dəqiqə başa çatmaq üzrədir. Herrera. Herrera cərimə meydançasındadır, aldadıcı hərəkət, qapıya zərbə və son anda ayağı ilə topu təhlükəli aradan qaldıra bildi. Epizod izləyirik burada müdafiəçini. Namiq Ələskərov topu meydanda saxlaya bildi. Hücumun mərkəzinə meyllənir. Mahmudov, Mahmudovun endirdiyi zərbə və 5-0. 9-cu dəqiqədə Emin Mahmudov hesabı 5-0 edir. Yaxşı saxladı. Görürsünüz, hücum mərkəzinə meyllənir. Özü bu hücumu zərbə ilə başa çatdırmağı düşündü. Alınmadı, amma Mahmudov topu ələ keçirib çox effektli zərbə ilə hücumu başa çatdırdı. Qarşılaşmanın başa çatmasını isə bizim saatimizə görə təxminən 20 dəqiqə var. Vargas, Vargasın endirdiyi zərbə çox qüvvətlidir və qapçı da bravo. Sol ayağı ilə ayağına da yaxşı oturmuşdu zərbə. Standart vəziyyətdən görək nə alınacaq. Top qapı qarşısına gəlir və Vaylodan inanılmaz bir reaksiya ilə komandasını real qoldan xilas eləyir Maxim Vaylo. Bir zərbə də endirdi, amma qapçının da çevik reaksiyası. Epizodun təkrarında qapı qarşısına göndərilən hücum zamanı Vəzir Musayev idi hücumu tamamlayan. Burada qapçı topu ələ keçirdiyi məqam komandasından sarı vərəq almışdı. Canlı səhv qurulur. Zaqatala komandasının qol vurmaq üçün əldə elədiyi imkan qapıya endirilən zərbə dəqiq deyil. Hətta
zərbə dəqiq olsaydı belə, Vailonun bu topu dəf eləyəcəyi də şübhə doğurmurdu. Zaqatala futbolçularının son cəhdlərindən daha biri Nəsib Əliyevin də irəliləməsi alınmadı. Mirabdulla Abbasov qapıcı ilə üzbəyiz qalır. Amma topu qapıdan keçirə bilmədi. Mirabdulla Abbasovun qapıcı ilə üzbəyiz qaldığı epizod. Amma hədəfi dəqiq nişan ala bilmədi. Vargas indi. Zaqatala komandasının hücumu davam edir. Sərxan Abdullayev. Daha bir cəhd bu dəfə də hücumun qarşısı kəsilir. 2 dəqiqə əlavə olunub və bu 2 dəqiqədə yekunlaşır və beləcə Rəşad Əhmədov görüşün başa çatdığını bildirdi. Əziz tamaşaçılar, Neftçi Zaqatalanı ölkə kubokunun 8-də 1 final görüşündə 5-0 hesabı ilə məğlub eləyir.